Ortoped travmatolog Sənan Aşirov, Sankt Peterburqda klinik ordinatura təhsil alıb. Türkiyədə Florence Nightingale xəstəxanasında internatura keçib. Rusiyada, Gürcüstanda, Türkiyədə, Ukraynada, Fransada, İtaliyada, Rumıniyada bir çox kurslarda, kongreslərdə və sessiyalarda iştirak edib. Artroskopik, menisk yırtıqları bərpası, habelə oynaq daxili yad cisimlərin çıxarılması və bağların təmiri, qığırdaq köçürülməsi, ağır fəsadlaşmış sınıqların cərrahi müalicəsi, əl cərrahiyyəsi, bərpa edici bətər, sinir əməliyyatı, uşaqlarda anadan gəlmə deformasiyalarının düzəldilməsi və s. sahələr üzrə ixtisaslaşıb. Doktor, xoş gəldiniz. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Çoxdan da görüşmürdük sizinlə. Bəli, biz uzun müddətdir gəlmədik. Aha. Doktor, bizim bugün danışacağımız mövzumuz insanların, bugün müasir insanın yaşadığı problemlərdəndir. Hətta təəssüflər olsun ki, gənc yaşlarda da kifayət sayda insan bu problemlərdən əziyyət çəkir. İçinə mən də daxiləm. Çox insanın bugün dayaq hərəkət sistemində, oynağında, cüzi də olsa bir problem mütləq var. Bəli, var. Belə deyək, bugün insanlarda bel, diz, bu çanaq oynağı, bu kimi problemlər olur və eyni zamanda bunların eyni zamanda görünməsi bizə nədən xəbər verir? Əslində, bu ciddi bir problemdir. Yəni, ciddi dediyimiz, yəni insanları narahat edir. Aha. Yəni, bir insanların, ən çox biraz 40 yaşın üstündə olan insanlarda daha çox olur, üçünün birində olması. Yəni, insan həm bel ağrıyır, həm dizi, həm çanağı. Yəni, bəzən yəni sonunda da tapa bilinmir hansı hissə daha çox insanı narahat eləyir. Bu isə həkimin üzərinə düşür ki, bunun düzgün qiymətləndirilməsi lazımdır. Yəni, nəyə bağlı da ağrılar, bunun nəyisi çoxdur. Yəni, səbəbləri çoxdur, biz ondan danışmayacaq. Amma sadəcə qısa olaraq, hansı bölümün ağrısı niyə olur, onlardan danışacaq. Ən çox insanların, doktor, məsələn, yanlış salınan yerlərdən biri, bu çanaq oynağının ağrıları ilə belinin ağrılarının bir yerə qaçışdırılması. Məsələn, çox insanlar var, bel ağrısı ilə uzun müddət müalicə alır, çanağında problem var. Çanağından müalicə alır, belində problem var. O yüzden bunu həkim düzgün qiymətləndirilməlidir. İnsan nə vaxt ağrıyır? Yəni, uzananda ağrıyır, yataqdan durarkən ağrıyır, uzun müddət yeriyəndə ağrıyır. Müəyyən bir müayinə metodları var. İnsanı uzadıb, müəyyən bir ayaq hərəkətləri verir. Bu hərəkətlərdən sonra təyin olunur ki, həqiqətən bu insanın belim ağrıyır, çanağım ağrıyır. Məsələn deyirəm, çanaq ağrısı, yəni bu çanaqda olan problemlərin ağrısı insanın həm belinə vura bilir, həm dizinə vura bilir. Aha. Yəni o yüzden biz diz deyə tuta bilmərik. Yəni bizi yanlış yerə aparan səhv salınmasıdır diaqnozu, əlaməti. O yüzden bizim düzgün müayinə etməmiz lazımdır. Müayinə elə hər hansı bir MRT deyil və yaxud bir rentgen deyil. Yəni uzun müddətli insanlarla söhbət, o insanın ağrısı, onu nə vaxt narahat elədiyi çox önəmlidir. Dediyim kimi, bu adam pləkən çıxıb düşərkən yeriyir, dizində bir hər hansı bir ilişmə olur mu, yataqdan durarkən mi olur, yatarkən mi bunu narahat edir. Əsasən bu çanaq və diz ağrıları insan yatarkən onu çox narahat eləməz. Aynen. Yəni bunu bel ağrıları daha çox yatarkən insanlar narahat olursa bel ağrısına daha uyğundur. Bəzən olur, məsələn insanın belini bir maqnit rezonans tomografiyası edirsən, bu çanağına baxırsan problem var, dizində problem var. Yaxşı, bu insanı hansı narahat eləyir, ona diqqət eləyək. Yəni, hansından belə götürək, başlayaq ki, bu adama daha çox kömək eləmiş olaq. O yüzden bəzən belə bir proseduralar edirik. Məsələn, bu çanaq oynağını ağrı kəsdiyinə blokad edirik. Yəni, ağrı kesirsə sabahsı günü, o demək ki, əsas problem birinci bu çanaqdadır. Və yaxud dizini və yaxud belini blokad olunur. Hansı daha tez keçdisə ağrısı, müvəqqəti də olsa. O demək ki, əsas ağrı buradan qaynaqlanır. Doktor, o müayinəsindən də danışarıq. Həm əlamət, həm müayinə. Çünki burada önəmlidir. Birinci əlamət çox önəmlidir. Bunu zəhmət olmasa vurğulayarıq insanlara. İnsan nə vaxt ağrıyır? Çünki, məsələn, bir yaşlı xanım var idi. Rəfiqəmin anasını siz təsəvvür eləyin. Türkiyə, Rusiya, İran, nə bilim, bir çox ölkələrə aparıb gəzdirmişlər. Azərbaycanda olmadıqları bir klinika yox idi və daxil orqanların problemindən şikayətləndirdilər. Sadəcə xanımın böyründə dözülməz ağrılar vardı. Və sonradan məlum oldu ki, əslində mədəsindən şübhələndilər, bağırsaqdan, nə bilim, qaraciyər. Sən demə onurğanın, bəli. Bu həkimlər hər zaman kompleks işləməsi lazımdır. Məsələn, mən deyə bir şey yoxdur. Məsələn, mən baxıram, o yüzden həkimin xəstə içəri girən kimi get MRT ilə gəl KT. Bəli, ola bilər ki, həmin şübhələndiyim bir şey var, yoxlatdıra bilər həkim. Aydındır. Bu ayrı mövzudur. Amma həqiqətən də diqqətlə qulaq asması, xəstə nə vaxt ağrıyır, ona görə deyirəm, nə vaxt ağrıması önəmlidir. Bəli, böyrək ağrısı belə vura bilər, bel ağrısı böyrəyə vura bilər, qabırğa ağrısı sinir ağrıları qarın boşluğuna vura bilər. Aydındır. Məsələn, bunun üstündə müəyyən bir qarın boşluğu əməliyyatı olunan insanlar belə var. Doktor, çox üzr istəyirəm. Qısa reklam fasiləmiz var. Reklamdan sonra müzakirəmizi davam etdirək. Sizin də həmin fasilə ərəfəsində də suallarınızı eşitməyə hazırıq. Telefon nömrəmiz aktivdir.
Deməli biz bugün nədən danışırıq? Öncə biz ginekoloq doktorumuzla xanımlarımızın maraqlandıran məsələlərlə bağlı müzakirə apardıq. Hal-hazırda isə insanların dayaq hərəkət sistemində, sümüklərində, onurğasında, oynaqlarında yaşadıkları problemlərdən danışırıq və doktor vurguladı ki, təəssüflər olsun, son dövrlər ilə pasientlər qarşımıza çıxır ki, biz onlarda yanlış aparılan müalicələrin şahidi oluruq. Niyə? Bayaq özü vurguladı ki, məsələn, bu çanaq oynağında olan problem insanın onurğasına verə bilər və həmin insan uzun müddət bel ağrılarına görə müalicə alır. Və nəticə etibarilə aydın olur ki, yəni Sənan Aşırov həmin insanı müayinə edəndə aydın olur ki, həmin insanın bu çanaq oynağında problemi var və o əməliyyat olunmalıdır. Bilirsiniz, ağrılar sinir sistemindən yayılır. Aha. Yəni, bilirsiniz, sinir sistemi onurğamızdan çıxan sinirlər aşağı ətraflara gedir və bu ağrılar yayılır. Təbii ki, beldə bir belə götürək, bir problem olanda insanın ayağı ağrıyır. Bəzən deyirsən ki, belində problem var, deyir, ayağım niyə ağrıyır? Yəni, bu beldən çıxan sinirin müxtəlif şaxələri, biri pəncəmizin bir hissəsinə gedir, biri baldırımıza gedir, biri budumuza gedir, biri dizimizə gedir. Yəni, bu sinir şaxəsinin hansısa bir beldən sıxılarkən, ayaq pəncədə və yaxud dizdə, baldırda bu ağrılar özünü bir ucə verməyə başlayır. Doktor, hətta bir neçə efir öncə efirimizdə bir mütəxəssisimiz vurguladı ki, sizin dedi, çənənizdə sıxılan sinir belə ayağınıza ağrı verə bilər. Yəni, insanın ağrılar yayılır. Ən çox da bizim bölgə, ağrıların yayılan bölgəsi bel, but çanaq və aşağı ətraf dizlərdir. Çünki bilirsiniz, adi insanın yerişi belə biz müayinə edərkən bizə müəyyən bir şeylərdən şübhə verir ki, bu insana nəyə? Bəli, bəzən MRT eləyirik, rentgen çəkirik, yəni bu tip şeylərlə biz öz diaqnozumuzu belə götürək, tamlaşdırmaq istəyirik. Yəni demək istədiyim nədir? İnsanlar bu işlər həkimlərin üzərinə düşür ki, insanları düzgün müayinə etməyimiz lazımdır. Düzgün müayinə edərkən, yəni bu çanağın ağrısıdır mı dizə verən, dizin ağrısıdır mı? Məsələn, bir xəstə əməliyyat etdik. Məsələn, adam diz və butçanaq əməliyyatına gəlmişdi, sonra da butçanağını əməliyyat elədi, dizindəki ağrı da keçdi. Yəni, bu insanın, məsələn, butçanaq problemi olan insanlarda ayaqlarda qısalma baş verir. Ayağın hansında problem varsa, onda qısalma baş verir müəyyən dərəcədə. Və qısalma olduğu üçün insan bir tərəfin bir ləngər vura-vura gəzməyə başlayır. Hər zaman elə ləngər vura-vura gəzdiyi üçün başlayır belində bir stabillik pozulur. Yəni, insan nə qədər ləngər vurar? 1-2-3 aylarla, illərlə beldə problem başlayır. Bu insan hər zaman bu ayağın üstə daha çox yük saldığı üçün dizində başlayır problem artmağa, ağrılar artmağa. Yəni, o yüzdən bir problem insanın orqanizmindəki, yəni sən aşağı ətrafındakı problem hər zaman o birisini artırır. Yəni, deyirsiniz ki, doktor, burada əlamətlər insanlara haradasa məlumat verə bilməz. Burada iş həkimin üzərinə düşür. Həkimin üzərinə düşür. Məsələn, diz ağrıyır. Məsələn, insanların diz ağrıyır. Həqiqətən də diz ağrıyır, dizində problem var. Məsələn, müəyyən bir, yəni vaxtında müalicə almazsa, istər konservativ, istər cərrahi, bu insanlarda dizlərdə əyilmə gedir. Belə bir ovari bir dizlər əmələ gəlir. Yaşlı insanların belə götürəkdə xanımlarda daha çox olur. Niyə xanımlarda daha çox olur? Çünki xanımların boyları daha bəstə, çəkiləri biraz daha çox və sümük sistemi daha yumşaq olur. O yüzdən bunlarda diz əyilmələri daha çox alır. İnsanın dizi əyildikcə bədəninin çəkisi düzgün paylaşmır. Yəni, dizə düşəcək yüklər belə və topuqlara düşür. O yüzdən bu insanların 90%-ində həm bel, həm topuqlar da ağrıyır eyni anda. Yəni, amma o demək deyil ki, bunların hamısını birdən müalicə elə edəsən. Birinci, bu adamın dizlərini düzəltmək lazımdır ki, topuğuna və belinə düşən yük aradan götürülsün. Ondan sonra belinə aid və yaxud... Eyni paylanılsın. Yəni, bir-birini çox artırır. Və yaxud dediyim kimi bayaq, məsələn, belində ağrısı olan insanlar uzun müddət, həqiqətən bel problemi var. Uzun müddət ağrıdılıqlar üçün az gəzirlər, idman az edirlər, sinir sistemi pozulduğu üçün aşağı ətraf əzəllər, atrafiya, yəni yumşalmağa başlayır. Yumşaldıqca nə olur? Yəni aşağı ətrafa düşən yük artır. Yəni bizim bədənimizi gəzdirən bizim sümüklərimiz deyil. Bizim bədənimizdə olan əzəllərdir, ayaq hərəkətləridir, qoldur, fərq eləməz, onurğa hərəkətlərdir. Yəni bu zəiflədikcə dolayı yolla oynaqlara düşən yük artır və bu da bir tərəfdən oynağı problemlərini artırır. Yəni demək istədiyimiz odur ki, bel, butçanaq, diz fərq eləməz, tezliklə müayinə olunur və müalicə olmaları lazımdır. Və bunun yayılması, yəni bunun tapılması həkimlərin üzərinə düşür. Və bayaq vurguladığım kimi bu yaşlı insanlarda ən çox, yəni belə götürək də 40-ın üzərində başlayır bunlar. Ən çox da qadınlarda olur. Niyə? Bu adamlar klimakterik bir dövrə girdiyi üçün bir qarmonal dəyişikliklər baş verir və sümüklərində müəyyən bir parozlar gedir. Bayaq siz düzgün vurguladınız, artıq bu xəstəliyin artıq yaşı da qalmayıb, istənilən yaşda bir oynaq problemi var. Yəni bu oynaq ağrıyır, o demək deyil ki, bu adamın oynağında hökmən problemi var.
dediğimiz kimi adi bir D vitamini çatışmamazlığından beri insanlarda oynak ağrıyır. Veyahut sümükler ağrıyır, veyahut sinirler ağrıyır. Yani o yüzden yani D vitamini verdiği insanın bu keçecek. İnsan en vacip olan hisse insanları çok tanıştırılmasıdır. Anamnezin toplanması. Yani anamnezin toplanması ki bu adamın bu ağrısı hardan kaynaklanır. Bəli, dünən travma alıp gelip adamda bu kadar anamnez mesela toplamırıq. Mesela dünən travma aldı, topuğu burxuldu veya dizi burxuldu geldi. Bu adamda topluyuq da bu kadar derine gitmiyor. Ama bu adam kroniki xəstədir. Elinde bir 10 tane resept var. Ki belim ağrıyırdı, müalicə yazdım, dizim ağrıyırdı, müalicə alalım. Yani müalicə alalı gəlirəm. Ama bir sonu yoxdur. O yüzden bu adamı artık daha çok araştırma bize üzerimize düşür. Ve sonunda vacib olan bu adamın diagnozunun tapılmasıdır. Yani. Diagnoz, birincili diagnoz ve yan diagnozlar var. Bəli, dediğim kimi bu adamın belinde problem olabilir, birincili, ikincili, üçüncili dizinde, butçanağında olabilir. Veyahut birincili butçanağ problemi olabilir, yayılabilir belinə, dizinə, topuğuna. O yüzden birincili diagnozu hökmən tapıb ve yan diagnozlarda ona koşup müalicəsi aparılmalıdır. Doktor, belə deyək, ola bilər, onsuz da şiddetli bir ağrısı olan insan sürünə-sürünə də olsa sizin yanınıza gələcək. Artıq ağrı insanı yerindən tərpədir. Ya da ki, hansı əlamətləri ilkin mərhələdə hiss eləyən insanlar ortoped travmatoloqların, cərrahların yanına getməlidir? Yəni, ümumiyyətlə, ağrı bir tərəfdən yaxşı şeydir, bir tərəfdən pisdir. Bəli. Pisdir ki, insan ağrıyır. Yaxşı odur ki, insana signal verir ki, sən özünün qeydinə var. Yani olabilir insan bugün durdu, yüngül bir ağrısı oldu, çeşdi, bu heç. Bəli. Ama bir insanı devamlı 2-3 gün, 4 gün veya 2-3 defa farklı faktorda bir problem, bir ağrı narahat edirse, o demek ki orada bir nüans var. Aynen. Yani orada bir hisse var. Yani elə yine de dediğim gibi, mesela benim səhər səhər durdum, ayağımın arkasında bir ağrı var. Elə məsələn mənim damarım çıxıb ona görədir və yaxud sinir ağrım var ona görədir. Yəni bunu bir araşdırılması vacibdir. Bəli, ayaqda damar problemi olanda da ağrılar ola bilər. Onun özünə xas ağrılar var və yaxud eyni ağrının 3-4 diaqnozda olma ehtimalı var. Məsələn, ayaqda qıc olmalar, sudurğalar, sinir problemində de ola bilər, əzələ problemində de, damar problemində de ola bilər. Həkimin üzərinə düşməlisiniz, budur ki bunu araşdırsın, hansı problemdə. Bayaq dediyiniz kimi, məsələn, biz görürük ayağında tutaq ki bir oynaq problemi var, damar problemində var. Hər hansı bir prosedur eləyəcəyik bunlara, hökmən damar həkimlərindən, flebologlarla konsultasiya eləyirik. Bizim dəyərli flebologlarımız var, baxırlar, bizə çox xəstə yönəldirlər. Niyə? Damar problemi var, eyni anda oynaq problemi var. Çünkü niye? İnsanlar belə de, mesela ben damarını bir müalicə edeyim veya bir əməliyyat edeyim, sabah ağrısı kalacak, deyəcək keçmədi. Veya dizinde bir problemim var, eyni anda damar problemim var, ben dizini müalicə edeyim, dizi keçsə də damar ağrısı bunu narahat elədiyiz. Eləyse doktor, belə müştərək problemler yani müştərək varsa, hökmən, kim, hansı belə deyim, mütəxəssis öncə müalicəyə başlayacaq? Damar yani, mı, ortoped? Onu artıq iki həkim dəyər verir. Yani bu adamı bugünkü gün birinci olarak... Sizin narahat... konsultasiyanız buna bəli, birbirimizin konsultasiyamız bizə maraqlıdır. Yani birinci bu adamı dizidir mi narahat eləyən, damarıdır mı? Aynen. Damarıdırsa damarının müalicə alsın, sonra dizini alsın veya eyni anda alsın veya birinci dizini alsın, fərq eləməz. Yani sonunda insana, bizə müraciət edən insana bizim köməyimiz dəysin. Yani mən deyə bir şey yoxdur. Ben bu kompleks olmalıdır. Yani doktor, burada həm belə deyək, oynaq problemleri, həm belə deyək, onurqada olsun, iri oynaqlarda olsun, xırda oynaqlarda olsun, vətərlər olsun. İstənilən anda bu problemler, bu problemlerle insanlar sizə gələcək. Bugün insanları sizə gətirən problemler daha çox nədir? Yəni bugün müasir dünyanın insanı, müasir Azərbaycanlı nədən əziyyət çəkir? Ağrı. Ağrı birinci, birinci ağrım. Yani heç bir insan... Ve siz müayene edib ne aşikar edirsiniz? Heç bir insan ayağım əyridir veya ayağımı biraz yüngül aksıdı bugün. Belə şeylere göre her saat insana həkimə gəlməz. Təəssüf i̇nsan ki birinci, ama bu təəssüf olması məqamdır. İnsan birinci ağrıdan narahat olur ve həkimə gəlir. Birinci, dediğim, bəli, ağrı, her insan bir cür ağrı hiss edir. Adam var adi bir ağrıdan gəlir, adam var ki ağrının son mərhələsində gəlir insana. Bəli. Təbii ki, o yüzden bizim işimizin de yüngül çətin hissələri var. Yani təbii ki, birincili gələrsə, yani erkən gələrsə, müalicənin keyfiyyəti de yaxşı olur, bizim gördüğümüz için keyfiyyəti de yaxşı olur. Veyahut daha asan, daha ucuz başa gəlir. Ama yox, daha belə götürək, ağır vəziyyətdə olanda bizim de işimiz çətinə düşür. Üstəlik de ki, maddi olarak da baha başa gəlir. Yani ağrı ilə insan gəldi. Hemen ağrını kəsmək o demək deyil ki, düzelttim, müalicə elədim. Yani sonunda simptomatik müalicə mən tərəfdarı deyiləm. Bəzən olur, bəli, məsələn dediyim kimi dünən travma alıb gəlib, bəli, bunun ağrı kəsici vermək məsləhətdir. Verəcəksən ki, yüngülləşsin. Amma həqiqətən də bu ağrının kökündə nə durur?
bir iltihabı prosesimi durur və yaxud həqiqətən bir qığırdaq zədəsimi var, hər hansı bir ciddi bağ zədəsi var, deformasiya var dizində. Məsələn, insan orqanizmi böyük bir quruluşdur. Bəli. Allah bu orqanizmi elə yaradıb ki, bu orqanizm bir-birinə əlaqəsi var. Bəli. Yəni, adi bir diz əyilməsinin və yaxud ayrı bir yas dayaqlılığın onurğaya əlaqəsi var. Onurğa əyilməsinin ətrafı əlaqəsi var. Çünki onurğa əyiləndə bir ətraf qısalır, yük düşür o birisinə. Yəni, biz təkcə elə dizim ağrıyır deyə, ən çox da bu uşaqlarda dizim ağrıyır deyə elə dizinə bir şey yazım geçsin, biraz da düz çıxmır. Yəni, xəstəni, insanı, müraciət edən insanı ümumi müayinə etməmiz lazımdır. Bir yaxınlarda bir uşaq xəstəmiz vardı, 10 yaşında. Olmadığı bir bölgənin MRT-si yox idi. Adam diz, uşaq 10 yaşında uşaq idi, dizim tutub deyirdi. Yəni, konkret olaraq adamın dizi ağrıyır. Heç bir şikayət də yoxdur. Yəni, müəyyən müayinələrdən sonra və uzun müddətdə bu adam şübhəli gəzir-gəzir ağrısı keçmir. Bir çanaq MRT-si çəkdik. Adamın çanağında, uşağın çanağında bir sınıq çıxdı. Yəni, travma alıbmış. Yəni, çanağın, o MRT-lərdə çıxmamışdı? Yəni, çanağını MRT eləməmişik. Eləməyiblər və yaxud. Yəni, ciddi bir şeydir. Adam 6 aydan çox diz ağrısından narahatdır. Hələ necə gəzib, necə yəni, düzü bu ağrılara? O yüzden bizim mənim də üzərimə düşən yük odur ki, düzgün müayinə etməmiz lazımdır. Aydın. Çünki bu cür şeylərlə işimiz hər zaman çətinə düşür. Telefon xəttində tamaşaçımız var deyirlər. Eşidək tamaşaçımızı. Alo. Lalə xanım, salam, hər vaxtınız xeyir olsun. Salam əleyküm xanım. Buyurun. Sağ olun, tamam, doktor adım. Buyurun. Təbii ki, xanım, buyurun. Deməli, uşağımın 3 yaş, 2 yaş, 4 aylıqdır. Onurğasının 3-cü, 4-cü fəqərəsində natamamlıq var. Yəni, yarım çıxdı. Anadan gəlmə qüsurdur. Bir də qabırğalarının ikisi buruq vəziyyətdədir. İkisi nə vəziyyətdədir? Buruq vəziyyətdədir, yəni. Bilmək istəyirdim ki, yəni, biz nə eləməliyik, nə tədbir görməliyik və əməliyyat lazımdırmı və neçə yaşında? 2 yaş yarım dediniz. Bəli, 2 yaş 4 yani, aylıqdır. Siz dediniz nədir? Belə bir şey var. Boyunda yarımçıq bir fəqərə mi var əlavə? Yox, yarımçıq deyil. Onurğasının 3-cü, 4-cü fəqərəsi natamamdır. Anadan gəlmə qüsurdur bu. Anadan gəlmə. Başa düşdüm. Təşəkkür edirik xanım sualınız üçün. Buyurun, doktor. Natamam fəqərə deyə bir şey deyə yoxdur. Hemivertebra deyilən bir şey var. Əlavə yarım bir fəqərə olur. Həmin yerdə iki fəqərənin arasında yarımçıq bir fəqərə olur. Və bu hökmən bu uşaqlarda əyri boyunluq və yəni skalyoz verir. Yəni əyri onurğanı. Onun yolu ancaq cərrahidir. O fəqərə burulması deyilə bir şey, diaqnoz yoxdur. Sadəcə bu onurğa əyildiyi üçün fəqərələr də, qabırğalar da əyilir. Öz ox ətrafında bəli, qabırğalar da əyilir. Hökmən bir rentgen olmalıdır. Çox güman ki, onu rentgendə görüblər. Bəli. Əgər dediyimiz yarım fəqərə varsa, o cərrah əməliyyat olunur. Yaşı da yoxdur. Bəli. Nə qədər tez olunsa, bir o qədər effektivdir. Yəni, sümüklər, orqanizm kamilləşməmiş, artıq hər şey yerinə oturmamış əməliyyat olunsa daha yaxşıdır. Təbii ki, burada dediyimiz bizim biraz nəzəridir. Bəli. Təbii ki, o uşaq müayinə olunmalıdır. Məsələn, mən buradan deyərəm, hökmən əməliyyat olunmalıdır. Bəlkə uşağın durumu əməliyyatı icazə vermir. Aydındır. Olmaz. Bəlkə üçü soru olunmalıdır. Yəni, o yüzden, amma o əməliyyatın yaşı 2 yaş yarım üçün uyğundur. Əvvəl cərrahidir yolu. Çünki o yarımçıq bir fəqərə varsa oradan çıxardılmalıdır. Hər hansı bir o fəqərəni böyütmək və yaxud nəsə eləməyə ehtiyac yoxdur. Yəni, bir deyək ki, müayinəsini göndərsələr və ya gətirsələr, baxıb məsləhət verirəm. Aydındır. Doktor, bir də bugün insanların öz yanına müəyyən müayinələrdən keçməsə, yəni bu bizə niyə lazımdır? Məsələn, kimisə dizi ağrıyır, çox tanıyıram belə insanlar ki, gedir məsələn, rentgen elətdirir. Məsələn, biz hardan biləcəyik ki, bizə rentgen mi lazımdır, MRT mi lazımdır? Yəni, insanlar bunu niyə eləsin? Bu, həkimlik böyük bir elmdir. Yəni? Və illər də oxuyursan bitmir. Bəli. Elə bir elmdir ki, yəni illərlə nə qədər oxusan da bir yerinə gəlib çıxa bilmirsən. Yəni, bu müayinə metodlarının hərəsinin özünün üstünlüyü var. Rentgen, yəni bunlar ona görə kəşf olunub. Bəli. Rentgeni var, ultrasiyası var, kompüter tomografiyası var, magnet rezonans tomografiyası var. Densim, yəni bu müayinələrin hamısının özünün yolu var. Bəli, insanlar bəzən məsələn bizim yanımızda... Hər birində göstərişləri var. Bəli, bəli, tökmə. Məsələn, MRT-nin öz yeri var. Rentgenin öz yeri var. Nə vaxt hansını çəkək? Bəli. Məsələn, bir, birinci ilə insan travma alıb və yaxud hər hansı bir deformasiya axtarırıq və yaxud bir qığırdaq problemi axtarırıq, onda rentgen müayinəsi bizə vacibdir.
Yox, hər hansı bir qırdaq zədəsidir, kəskin qırdaq qopmalarıdır, bağ zədələridir, yumşaq toxuma zədələridir, əzələlərin zırılmasıdır, bağların tam qopmasıdır. Bunların hamısı MRT-də təyin olunur. Bəli, elə xəstə var ki, həm MRT çəkirik, həm rentgen çəkirik. Bunların da səbəbi var. Məsələn, olur. Məsələn, diz oynağının travması var. Məsələn, bir 50 yaşında insandır. Meniski qopub qırdağı. Biz MRT-də gördük ki, bunun meniski qopub. Biz çəkdirdik və yaxud fərq eləməz, insan özü çəkdirib ki, bu adama əməliyyat təyin edirik ki, bu meniskə görə əməliyyat olmalıdır. Amma bu adamın hökmən ayaq üstə, yük altında bir rentgeni olmalıdır. Niyə? Ona görə ki, əgər sümük arasındakı məsafə yaxınlaşıbsa, bu əməliyyatın bir mənası olmayacaq. Onu rentgensiz əməliyyat edəyəriksə, sonra xəstənin təkrar ağrısı qalacaq. Və yaxud rentgenlərin çəkilməsinin özü belə böyük bir elmdir. Yəni, adi bir proyeksiyada, yəni rentgenlərin müəyyən bir proyeksiyalar var, hansı proyeksiyada rentgen çəkmək lazımdır. O proyeksiya fərqində belə insanlar yanlış, yəni həkimlər yanlış bir yerə gedib çıxır. Adi bir proyeksiya yanlışlığında, diz oynağında da elədir və yaxud başqa oynağında. Məsələn, oynaq var, ayaq üstə çəkirik, oynaq var müəyyən bir rotasiya formasında və yaxud məsələn, bel sürüşmələrində 45 dərəcə əyilmiş formasında rentgen çəkirik. Yəni, bunlar çox vacibdir. Məsələn, bel sürüşmələri var. İnsan ayaq üstə normal halda rentgen çəkəndə görsənmir. Doktor, reklamlardan sonra daha ayrıntıları ilə bu mövzunu danışaq. Çünki müayinələr burada çox önəmlidir və eyni zamanda o həkimlərin, ultrasəs həkimlərinin də xüsusilə burada rolu var. Qısa bir reklam fasiləmiz var. Biz bugün Sənan Aşırovla, travmatoloq, ortoped doktorumuzla, cərrahımızla birlikdə oynaq, ümumiyyətlə, dayaq hərəkət sistemimizdə, skeletimizdə yaşadığımız problemlərdən danışdıq. Xüsusilə də doktor mövzumuza oradan başladı ki, insanlarda çox zaman bu diferensiasiyanı, yəni fərqləndirməni səhv salırlar ki, insanın hansı nahiyəsində problem var və hara yayılır. İnsanlar bəzən düşünürlər ki, hə, niyə belimdə var, mənim ayağım ağrıyır. Bu çox əlaqəlidir. Doktor onun incəliklərini söylədi və biz müayinədən danışırıq. Burada əslində həmin vəziyyətin ayrıntılarına gəlinməsi, fərqləndirilməsi həkimlərin üzərinə düşür. Eyni zamanda müayinələr çox önəmlidir. Doktor, burada müayinə dedikdə, siz öz sahənizdə mükəmməl bir həkimsiz, yəni mükəmməl bir cərrahsız. Sizin, belə deyək, müayinəni öz gözlərinizlə mi görməyiniz lazımdır, yoxsa verilən kağız sizə kifayətdir? Yox, mən, yəni bu radioloqlar hamısı dostlarımızdır Bəli. Və onların yazdıqlarının hər birinə də hər zaman inanırıq. Çox üzr istəyirəm, seçirsinizmi? Məsələn, deyirsinizmi ki, filan kəs həqiqətən öz işində azdır? Bir siz bizim cərrahi adam olduğumuz üçün o radioloqların yazdıqlarından biz cərrahi vaxtı onu tutuşdururuq. Yəni, nəyin üst üstə düşüb və ya tam üst üstə düşməməyini görürük. Hər halda burada mütəxəssislər seçilməlidir o sahədə. Məsələn, rentgen müayinələrinə tam olaraq özüm baxıram. Çünki bizə çox vacibdir. O rentgen, məsələn, orada yazıda neçə santı qısadır, nə qədər əyridir, o bizi çox vaxt qane etmir. Yəni, biz özümüz onu şəxsən ölçüb, belə bitib, necə olduğunu özümüz qərar verdik. Yəni, demək olar ki, rentgen müayinələrinə tam olaraq özümüz baxırıq və yaxud lazım olanda rentgen həkimlərimizdə və yaxud radioloqlarımızda hər zaman müzakirə edirik. Yəni, bu işdə, həkimli işində mən deyə bir şey yoxdur. Tək mən hər şey deyə bir şey deyil. Bu işin yanında radioloqlar çox önəmlidir. Bəli, elə mənim dediyim odur ki, sizin yanınızda duran o dostunuza güvəniniz əmin olmalısınız ondan. Bizim işimizin əsas hissəsi, bir hissəsi radioloqlardan asılıdır və əsas hissəsi radioloqlardan asılıdır. Çünki bizim travma elə bir hissədir ki, dediyim üçün bayaq dedik, bir səhv proyeksiya rentgen bizi yanlış bir yerlərə aparır. Təbii ki. Yəni, o yüzdən adi rentgenin proyeksiyası... Siz də öz yerinizdə yanlış olacaqsınız. Çox bəli, vacib bir nüanslardır. O yüzdən biz, məsələn, şəxsən özüm rentgenlərə baxıram və lazım olduqda rentgen həkimlərimizlə də bunu müzakirə edirik ki, təkrarmı bir şey çəkərik və yaxud bunu nə gördünüz, mən nə gördüm, siz nə gördünüz? Təbii ki, rentgen həkimləri rentgen görüntü olaraq bizdən bu şeyləri daha çox yaxşı bilir. Amma bizim bəzən istəklərimiz fərqlidir. Məsələn, deyirəm, mən bir onurqa rentgeni çəkirəm, məsələn, adi bir onurqa rentgeni yazsam, rentgen olaraq bəli, adi bir düz rentgen çəkib verəcək mənə. Amma mənə bəzən 45 dərəcə önə əyilmiş, 45 dərəcə arxaya əyilmiş, onurqa sürüşməsini bizim lazım olacaq bir rentgenlər lazım olur və o zaman artıq rentgen həkimlərinə xüsusi qeydlər edirik. Yəni, bunda vacib olan şey ixtisasçıların, həkimlərin bir yerdə kompleks işləmələridir. Məsələn, biz hər zaman nerv patologlarla, damar həkimləri ilə, yəni, bunların hər zaman bizim... Sıx əlaqəniz var, müştərək işiniz var. Yəni, bizim işimiz irəli getməz. Çünki travma cərrahiyyəsi hər hansı bir kiçik bir cərrahiyyə deyil. Və yaxud hər hansı bir kiçik cərrahiyyə qərar vermək deyil.
böyük bir işlerdi. Məsələn, 20 il axsayacaq bir adamın ayağını normal vəziyyətinə gətirdik. Aydın. Təbii ki, bu işdən sonra bizə belə götürək, ikinci bir tərəf fizioterapevtlər çox lazımdır. Məsələn, rehabilitasiya çox lazımdır. Məsələn, xəstəmiz var 6-7 santı, 5 santı ayağı qısadır. Bərpa eləyirik. Bu adam 20 ildir, 30 ildir, 40 ildir 5 santı qısa ayaqla gəzir. Sən bunu normala gətirirsən. Bütün orqanizmin gedişatını pozursan. O yüzden bizim ikinci yardımcılarımız, köməkçilərimiz, bizə kömək olanlar fizioterapevt və rehabilitasiyalardır. Yəni bir işlə iş bitmir. Yəni bir cərrahiyyə ilə iş bitmir, bir dərmanla iş bitmir. Yəni o yüzden bizim ən vacibi bir insanlar bizə müraciət etmələridir. Yəni ağrıyan zaman vaxtında müraciət etsinlər. İki, bizim o insanlara düzgün diaqnozumuz, düzgün yanaşmamız lazımdır. Üç, düzgün müayinə etdikdən sonra həqiqətən bu adamın diaqnozu budur. Yan diagnozu budur və eyni anda neyniyək, konservativ mi müalicə eləyək, cərrahi mi alsın və yaxud fizioterapiya mi alsın. Yəni bunların hamısını kompleks eləməliyik. Və üçüncü bir şey, hər şeydə dərmanla və yaxud cərrahiyyə ilə bitmir. Çünki bu, məsələn, bu bir qrup xəstələr var ki, yan xəstəlikləri var və içdikləri dərmanlar var. Bu dərmanlar dolayısıyla bizim sistemə təsir edir. Məsələn, qalxana bənzər vəzi endokrin xəstəlikləri olan adamlar var ki, bu adamlarda sümük paroz sistemi olur. Sümük sistemlərində problem olur. Yəni D vitamini çatışmaması olur, kalsium mübadiləsi pozulur və bu yüzden sümüklərində zəifləmə gəlir. Zəifləmə nədir? İnsan sonunda sınığa gətirib çıxara da bilir. Deməli burada i̇ldə, bir qolda sizdə endokrinoloqlar uzanır. İldə dünyada 15 milyondan çox insanın bud boyunu osteoporozdan, yəni sümük zəifliyindən sınır. Yəni böyük bir rəqəmdir. Yəni və bunların hamısı cərrahi əməliyyat olunur. Yəni o yüzden o yeri gətirib çıxartmamaq üçün, yəni endokrinoloqlarla da bir-bir yerdə işləyirik. Yəni demək istədiyim odur ki, yan xəstəliklərinə də diqqət eləməyimiz lazımdır. Elə dizin ağrıyır, sənə bir dərman yazım, getdi deyə olmur. Doktor, revmatizm nə dərəcədə burada rol oynayır? Biz revmatizm deyəndə biz çox bəsit yanaşırıq. Burada çox xəstəliklər var. Oynaq xəstəliklərinin iltihabi infeksiyon xəstəlikləri var. Bəli. Dediyimiz xəstəliklərin içində var travma, var iltihabi infeksiyon xəstəliklər. Revmatizm də bunlardan biridir. Bəli. Amma insanlarda bir yanlış fikir var. Elə oynağa ağrıyan hamı deyir, məndə revmatizm var. Hamı bir stilin vurur. Yəni, o yüzden bu yanlış bir şeydir. Və yaxud oynağı şişən, məndə revmatizm var deyə düşünür. Yəni, ümumiyyətlə, kısa bir söz deyim. Yəni, revmatizm olan insanlarda bir oynaq ağrımaz. Məsələn, topuğu, dirsəyi və yaxud bir dizi ağrımaz. Kompleks ağrıyar. İki, revmatizmli xəstələrdə oynaqlar şişməz. Məsələn, mövzunu qoyub ora keçirəm. Aha. Məsələn, uroloji infeksiyası olan adamlarda bəzən artrit olur. Yəni, oynağın biri artrit olur. Bunu belə araşdırmalıyıq. Məsələn, bizim anamnez vaxtı, bunun adamın silik sistemində problemi var, uroloji problemi var ya yoxdur. Mən anlamıram. Yəni, siz insanı qarşınıza qoyub bütün sistemində salma verirsiniz ona. İnsan, məsələn, gəlib, aha, yox. Məsələn, bir insan durdu, səhər-səhər, ona görə də bu şikayətlər çox önəmlidir. Bəli. Biri var, insan dünən travma aldı, dizi burxuldu, şişdi, gəldi. Bir də var ki, adam deyir ki, doktor, dizimdə heç bir narahatçılıq yox idi, bir üç gündür yavaş-yavaş şişdi və yaxud bu oldu. Artıq şübhələnirsən, bu diz durduğu yerdə niyə şişir ki? Aydın. Və yaxud topuqdur, və yaxud dirsəyidir, bir çiynidir. Durduğu yerdə bu oynaq niyə ağrıdır ki? Doktor, məsələn, bir əməkdaşımız var, aylardır atasını müayinələrə aparır, bəlkə elə efirdən sonra danışarsınız onunla, sizin dediyiniz kimi, deyir, daim ayağının üzərində şişkinlik yaranır. Yəni, tapa bilmirik, niyə onun ayağının üzəri şişir? Yəni, artrit, məsələn, ən çox monoartrit deyirlər, reiter xəstəliyi var, uroloji bir infeksiyadır, bir infeksiyon bir xəstəlikdir, amma adama daima artrit verir bir oynağına. Sən o artriti nə qədər də müalicə eləsən, çünki sonunda verdiyimiz müalicələrin də bir zərəri var, dərmanlardır. Amma o infeksiya keçmədiyisə artrit olacaq. Aydındır. Yani bunlar hamısı çox vacibdir. O yüzden deyirəm ki, bunlar kompleks insanları bəzən yani anamnestik olarak topluyuruq. O yüzden xəstənin şikayəti, nə vaxt olduğu, necə olur, nəyin əlaqəsi var, bunlar çox vacib. Hepatolog doktorumuz tez-tez efirdə vurğulur ki, əgər qara ciyərinizdə bir problem varsa, sizin oynaqlarınız ağrıya bilər. Yani, İnsanlar heç vaxt əlaqələndirməz, yani, doktor. Çox, bunlar yani, hamısı bir-birinin əlaqəli olan bir şeylərdir. Və bu şeyləri əlaqələndirib, hər zaman xəstəliyin birinci səbəbini tapmaq lazımdır və eyni anda yan səbəbləri də müalicə almalıdır. O yüzden oynaq xəstəlikləri, məsələn, reumatoid artrit xəstələri var. Bəli. Yəni reumatoid artritin çox növü var. Bəli. Bundan ən çox reumatoloqlarımız məşğul olur. Bəli. Yəni bunun biz fəsadlarını çox görürük. Bəli. Fəsadı nədir? Məsələn, bu adamlara düzdüyündə yeni preparatlar çıxıb, aha, onu əvəz eləyən. Ən çox bunların dərmanı müalicəsi qarmondur. Bəli. Yəni qarmonal dərmanlar gedir və bunların da çox böyük acı bəlaları var.
sümük sistemi eriyir, bütün oynaklar dağılır ve o yüzden mesela diyelim ben reumatologam, hele hasta geldi yanıma reumatoid artriti var, hormonunu verim get, işte bitti ile şey yoktu. Bela. Bu adam sümüğüne göre de malzeme almalıdır. Bu adam böyle götüre oynaklarındaki gırdağına göre de eyni anda muayene almalı veya korunmalıdı. Osteoporozunun karşısı almalıdı. Hasta hansı yaşdadır? Veyahut mesela hasta çıxır qabağımızda cavan bir adamdır. Her hansı bir səbəbdən ginekoloji əməliyyat olunub. Erkən klimaksa girib. Məsələn. Bəli. Buna hökmə, yani bunlar hamısı biz yeri gəlində bizim işimiz ginekologlara da düşür. Məsələn bir endoprotez xəstələrimizdə bizim biz her zaman mesela stomatologa belə qədər müraciət edirik. Çünkü bir diş problemi olan, bir diş infeksiyası olan adama endoprotez koymak risklidir. Sonunda bedende bir infeksiya var veya ginekoloji bir. Yani o yüzden bu getdikcə insanlar hayat çetinleştiği için hastalıklar da çetinleşir. Yani. Sağalmalar da çetinleşir. Çünkü insanların immuniteti düşür. İmmunitet düştükcə, mesela adi qabaqlar, mesela 5 il, 10 il, 20 il bundan qabaq, adi bir soyuq dəymədi insan griplənmir. Seni gripliyir. Yani o demek ki, dolayısıyla bütün insanlarımızda, mən qarşı, immunitetimiz aşağı düşüb. Bəli. Çünkü yediğimiz qidalar, son illər sigaretin çekilmesinin artması, bunlar hamısı dolayısıyla immuniteti zəifləyir. Dünən dəfimizdə immunitetdən çok güzel bir müzakirəmiz vardı. Yani, bunlar hamısı dolayısıyla bizim xəstəliklərə, mesela ben bir cerrahi əməliyyat edirəm, dolayısıyla insanın immuniteti aşağıdır, benim yaram yaxşı sağalmayacak. Yani. Mənim koyduğum bir əməliyyat, bir implant orada yaxşı durmayacak, sümüyü bitmeyecek. Sonunda mənim işim aksayır. Yani o yüzden həqiqətən də bu iş belə dediyimiz qədər də asan deyil. Çok kompleks bir işdir. Ve həmişə doktorlarımız vurulur ki, 1 milyard insan varsa 1 milyard da fərqli xəstəlik ve yanaşma var deməkdir. Doktorluq sizə bu qədər asan ve basit görünməsin. Çətindir. Getdikcə də xəstəliklər də çətinləşir. Bəli. Ve insan orqanizmi də gücsüzləşir bunu qarşılığında. Və biz də hər zaman bu xəstəliklərin biraz çətin mərhələlərində bizə gəlib çıxırlar. Bəli, ağır mərhələdir. Məsələn, o yüzden de bir işimiz çətinə düşür. Təbii ki. Doktor, siqareti çok güzel gəlmisiniz. Efirdən öncə bizə dediklərinizi tamaşaçılarımıza da deyin. Mən hər zaman deyirəm ki, içki xeyirdir, siqaret zərərdir. O demək deyil ki, insanlar hamısı içsin. Yani. Yox, hər əsinin öz qərarı var, amma siqaretin kəskin əleyhinəyəm. Birincisi, ümumi sağlamlıq üçün, ikincisi, bir insan üçün, üçüncüsü də dolayısıyla siqaret çəkən insanlarda artıq son məqalələr də çıxdı. Mesela sümük sınan insanlarda siqaret çəkənlərlə çəkməyənlərin arasında 10% fərq qoyuldu ki, siqaret çəkən insanlarda 10% sümük bitişmələri daha gecikir. Yani daha gec bitişir. Bu da dolayısıyla niyə gec bitişir? Yani bizim sümüğümüzün bitişməsi üçün ora qan çox gəlməlidir. Bəli. Ki ora bitişsin. Yani qanlansın, qidalansın. Siqaret çəkən insanlarda isə damar darlıqları baş verir. Yani o insanlarda damarlar artıq bəli. Artıq dolayısıyla sümüyə gələn qan azalır. Ve azaldığı için de sümüklər gec bitmeye başlayır. Yani bu artık Amerika'da elmi tədqiqatlarla təsdiqləndi ve bunun esasında da biz bunu deyirik. O yüzden de sigaret çəkmələrini, yani travmatoloji xəstəliklər baxımından da konkret olarak zərərlidir. Ve sigaret atmaq da ata bilmirəm deyənlər məncə bu bəhanədir. Sadəcə bəhanədir. Çünki illərlə sigaret çəkib, gecə sonuncunu çəkib, səhər ümumiyyətlə sigaret çəkməyən çox olsaydı insan tanıyıram. Adətən bəylərimiz mümkün deyil, ata bilmərik deyə yanaşırlar. Bu yani, yalnız sizin bəhanənizdir. İnsana bir vərdişdir. Bəli. Məsələn, mən insanlar tanıyıram. Adi vaxtı, məsələn, işləmədiyi vaxtı, mən siqaretsiz dura bilmirəm deyən insanlar, məsələn deyirəm, mən əməliyyat edirəm. Adam var ki, günə 2 paçka siqaret çəkən insanlar var, cərrahə əməliyyat edirik, bir həftə xəstəxanada qalır, heç nə də çəkmir. Yəni? Yəni, o yüzden mümkündür, o demək deyil ki, bütün dünya siqaretsiz qalsın, amma nə qədər az çəkilsə, bir o qədər belə götürək, xeyirdir bizə. Yəni, istənilən halda doktorlar onun nə müsbət tərəflərini vurğulamırlar. Tam tərsinə bugün çoxu sayda belə deyə, roliklər, şarxlar və s. televiziya ekranlarından qadağalar və dəfələrlə onların səbəbləri, yəni niyə çəkməyin deyirik, izah edirik. İstənilən mütəxəssisimiz studiyada onu aydınlıq gətirir. Damar mütəxəssisimiz olsun, bugün ortoped travmatoloq Sənan Aşirov olsun. İstənilən sahədə doktorlar siqaretin əleyhinədir və xüsusilə buradan üzümü tuturam o əmilərə, o babalara, o atalara ki, sizin həyat yoldaşlarınız bəzən bizə zəng eləyib telefonda hətta ağlayırlar ki, evdə insanları başa sala bilmirəm ki, evdə körpə var, heç olmasa o siqareti çöldə çəkin ki, doktorlarımız bunun da heç tərəfində deyirlər, yəni onu üzərinizə gətirməniz belə körpənizi bəsdir deyirlər. Yəni, istənilən halda zərərdir, o yüzden biz ancaq məsləhət verə bilərik. Təbii ki, biz sizi nə gözləyir onu deyə bilərik. Amma bəli, bizə tibbi lazım olarkən,
məsələn, insanlara kəskin qadağalar qoyuruq ki, bunu eləmək ki, bu olsun. Yəni, o artıq insanların kəndisinə bağlıdır. Doktor, çox qısa bu sualıma da cavab verin, zəhmət olmasa. Təəssüflər olsun ki, biz belə deyək, insanların dilindən bəzən bu ifadələri eşidirik ki, təəssüf ki, travmatoloji sahəni deyirəm, təəssüf ki, əməliyyat olmuşam. Kəş ki, əməliyyat olunmasaydım deyən insanlar çoxdur. Niyə olur, doktor, belə? Valla, çox səbəbdən ola bilir. Aha. Bəli, bayaq dediyimiz kimi, müəyyən bir düzgün qoyulmayan diaqnozdan əməliyyat olunur. Yanlış diaqnozdan ola bilər? Bəli, müəyyən bir cərrahi, yəni hər insan eyni əməliyyatı eyni cür edə bilməz ki. Mütəxəssisin. Yəni, bütün həkimlər eyni ola bilməz. Çatışmazlığı ola bilər, çatışmayan cəhət ola bilər. Və həqiqətən mi, siz travmatoloji əməliyyatlar o qədər gəliz əməliyyatlardır. Niyə? Bəli. Məsələn, bu apendisit deyil də bugün kəsdin qutardın. Yəni, bu adamın diz ağrıyır və vaxtında əməliyyata gəlməyir. Tutaq ki, adi bir diz əməliyyat edirsən, bu adama deyilir ki, məsələn, bir ay yük salma, fizioterapiya almalısan, müəyyən iğnələr vurulmalıdır, idmanlar eləməlisən, ay-hay. Yəni, işimiz burada yekunlaşmır deyirik. Bəli, bir həftə keçir, insan müəyyən bir sosioloji problemlər var, məcburdur. Bir həftə sonra, məsələn, yəni, deyilənləri həqiqətən mi eləyir? Yəni, bu çox vacibdir, həqiqətən. Çünki hər zaman mən vururam, travma əməliyyatları bir estetik əməliyyat deyil, bir apendisit əməliyyatı deyil, kəsdim, bitdi. Və problem də orada bitdi demək deyil. Yəni, orqan qoruyucu əməliyyatlardır. Və bu adamın qığırdağı əməliyyat olunub. Bu adam, dediyim kimi, onsuz da, məsələn, diz endoprotezi qoyuruq. Bu adamlar bir ay, iki ay rehabilitasiya almalıdır. Amma alırlarmı? Yox. Yəni, həqiqətən vicdanla yanaşırıq. Bunlar çox vacibdir. Yəni, sonunda insan öz-özünə eləyir. O yüzdən, yəni, bu dediyiniz şey, kəş ki, olmazdım şeyləri, çox səbəblər var. Bir səbəbi də budur. Təşəkkür edirəm, doktor. Çox sağ olun. Bugün bizim proqramımızın indiyə qədər apardığımız müzakirəmizin qonağı Sənan Aşırov idi. Sağ olun, özünüzə yaxşı baxın.